Haber verildiği için mi Azerbaycan tarafı Ermenistan'a resmi olarak 5 Mart'tan ibaret teşrif verir? Xarici İşlər Naziri Ceyhun Bayramov bu barədə bildirib ki, İrəvandan təşriflərə cavab gözləyirlər. Qeyd edək ki, həmin təşriflərdə Ermənistan Qarabağda daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünü tanıması, Qazanın və Naxçıvanın faktiki işğalda olan kəndlərindən geri çəkilməsi, habelə vaxtı ilə Ermənistandan qaçqın düşmüş Azərbaycanlıların öz yurtlarına qayıtması, təmin olunması və onlara dəymiş maddi ziyanın ödənilməsi nəzərdə tutulur. Təşriflər açıqlandıqdan sonra erməni tərəfi də alternativ təşriflər çıxış edib. Doğrudur, bu təşrifləri İrəvan hökumətə verməyib. Təşrifi verən Ermənistanın Milli Elmlər Akademiyasının bir qrup akademikdir. Onlardan biri Hayk Demoyan, həm də Qondarma Erməni Soyqırımı Muzeyinin direktorudur. Bu üzdən İraq akademik təşrifində yazır ki, Azərbaycan keçmiş Dağlıq Qarabağ Muxtar vilayətinin daxilində Qarabağın öz müqəddəratını təyin etmək hüququnu tanımalıdır. İkinci bənddə qeyd edir ki, Azərbaycan erməni qaçqınların geri qayıtmasına təminat verməli və Ermənistanla sərhəddə 30 kilometrlik dərinlikdə silahsızlaşdırılmış zona yaratmalıdır. Bundan başqa Hayk Demoyan üçüncü təşrifində yazır ki, Azərbaycan və İranın Naxçıvan Muxtar Respublikası arasında yük daşımaları və birbaşa daşımaların bərpası halında oxşar təminatları alaraq digər ölkələrdən Ermənistanın Sünik rayonu üzərindən İrəvana yüklərin birbaşa daşınmalarının təhlükəsizliyinə təminat verməlidir. Onun dırnaqarası təklifinə əsasən Azərbaycan 1990-cı ildə Bakı, Sumqayıt və digər şəhərlərdə yaşamış ermənilərin geri qayıtmasını təmin etməli və onlara kompensasiya ödəməlidir. Demoyan həyasızlığına davam edərək 5-ci bənddə isə yazır ki, Ermənistan Azərbaycanda hakimiyyət dəyişikliyinə yönəlmiş addımlardan çəkinəcəyinə, Azərbaycanın özünün parçalanmasına yönəlmiş heç bir aksiyada iştirak etməyəcəyinə zəmanət verir. Bu yerdə bildirək ki, ermənilərin həyasızlığı heç zaman əndaziyə sığmayıb. Demoyan və onun kimi dırnaqarası akademiklər də bu həyasızlıqdan çıxış edərək özlərində cəsarət tapıb belə təkliflərlə çıxış edirlər. Halbuki Azərbaycanın 5 mərtli təklifi nə qeyri-adidir, nə də haqsız. Çünki Azərbaycan bölgədə davamlı sülh üçün çalışır və erməniləri də başa salmağa çalışır ki, bu düşmənçilikdən ən çox onlar əziyyət çəkəcəklər, necə ki 30 ildir əziyyət çəkirlər.